İşarə əvəzliyi sifətin yerində işlənir. Sifətin yerində işlənirsə, demək sifətin suallarına cavab verəcək. Necə, nə cür, hansı sualına cavab verəcək. İşarə əvəzliklərim hansılardır? O, bu, elə, belə, həmin. Həminin yerinə haman da işlənir. Bir də bura diqqətli olun, ən çox Seycan qeydə götürürsən də, ən çox diqqət tələb eləyən yer buradır. Vergü zat söhbəti buradadır. İndi onu xırdalayacağam. Demək, işarə əvəzliyi sifətin yerində işlənirsə, demək bunların hamısı sifətin suallarına cavab verəcək. Bu bir mənalı olaraq sifətin sualına cavab verəcək. Sifətdən əlavə başqa bir nitq hissəsində suallarına cavab verəcək. İndi onu izah edəcəm. Birinci mən bir də o məsələsinə toxunum, o-ya. Bura çox diqqətli olun, o. O bir işarə əvəzliyi var. Baxın, indi öyrəndim. Bir də o şəxs əvəzliyi var. Bayaqları keçdik birincisində. Mən, sən, o. O, üçüncü şəxsin təkinin şəxs əvəzliyi var, işarə əvəzliyi var. Demək, bu amonim əvəzlikdir. Mən bəs necə fərqləndirim? Eyni yazdım, eyni dedim, amonim əvəzlikdir. Mən necə fərqləndirim? Dərsin əvvəlində dedik ki, şəxs əvəzliyidirsə, ismin yerində işlənəcək. Demək, o ismin sualına cavab verəcək. Yəni, kim və yaxud da nə sualına cavab verəcək. İşarə əvəzliyidirsə, indi öyrəndik. İşarə əvəzliyi sifətin sualına cavab verəcək. Yəni, necə, nə cür, hansı sualına cavab verəcək. Bu qədər asandır. Yəni, burada heç bir mübahisəli bir şey yoxdur. Əgər işarədirsə, hansı sualına cavab verəcək? Şəxsdirsə, ismin suallarına cavab verəcək. Bax, misal yazıram. O gəldi. Bir dənə də yazıram. O qız gəldi. İkisində də o var. Şəxslə işarənin fərqini bilməkdən ötürü nitqdir, gəldi. Kim? O. Kim sualına cavab verdi mi? İsmin yerində işləndi də. İsmin yerində işlənən şəxs əvəzliyidir. Deməli, o şəxs əvəzliyidir. O qız gəldi. Nə etdi? Gəldi. Kim qız? Hansı qız? O qız. Hansı sualına cavab verdi mi? Deməli, sifətin yerində işləndi. İşarə əvəzliyi də sifətin yerində işlənir. Yəni, bu qədər rahat. Buradakı o işarə əvəzliyidir.